Allah mərhəbətiniz xeyr olsun. Deməli biz Ivanova şam haqqında videolar çəkdik, paylaşdıq. Bunu TikTok səhifəmizdə elədik, Instagram səhifəmizdə və Facebook-da paylaşdıq. Müştərilər çox bəyəndilər. Alıb istifadə edənlər hətta kommentariyalarda öz razılıqlarını xoş sözlərlə bildirdilər. Sağ olun, Allah razı olsun. Ivanova şam belə bir şeydir, mən göstərim sizə. Deməli İçində 8 ədəd olur və tam bir cüt tərcibli bir məhsuldur. Və mən təbii ki hər videoda göstərdiyim kimi yenə içindən açıb göstərərəm. Bax belə bir şeydir, 8 ədəd belə ə, şam olur. Və içində istifadə edəcəyi var. Hər istifadədə əl cəyidən istifadə edə bilərsiz. Annotasiyasından təbii ki bütün videolarda olduğu kimi oxuyuram. Onca rəhnətləşiyasından oxuyuram ki, təbii ki, annotasiyasını oxumaq daha yaxşıdır. Çünki e, izləyici elə olanda inanır, güvənir. Çünki bilir ki, e, insan öz beynindən nəsə demir. Təbii ki, insan öz beynindən nəsə əlavə eləyir, amma tam olaraq hamsını öz beynindən demir bu kağızda yazılanlardan deyir, annotasiyadan deyir. Və nəticə olaraq bu bir sənəd olduğu ona görə, dərman haqqında bir prospektusu olduğuna görə, bir sənəd olduğuna görə İzlayıcı təbii ki, mən də o sənətdən oxuduğuma görə onu göstəriyimə görə izləyici təbii ki, mənə inanır və güvənir ki, mən kağızda nə yazıbsa onu deyəcəm. Yəni aldatmayacam. Evanovanın tərkibində deməli 4 bitkinin birləşməsidir. Deməli var burada zərdə çalığı 20 milliqram, yaşıl çayağacı yağı var 200 milliqram, adi daza otu var 100 milliqram. Propolis var 100 mg. Dərsəçlər isə hansı proseslərdə istifadə edə bilərsiz? Məsələn, vaginal iltihabi proseslərin hamısında yazır. Vaginal qaşınma və vaginal kandidoz. Uşaqlıq boynunun eroziyası. Vaginal kanalda olan quruma halları. Fibromiyomalar maksimum 1 sm-ə qədər olarsa və menstrual pozuntular zamanı istifadə olunur. Aybaşı pozuntusunda istifadə oluna bilər. Və deməli mən bunların farmakoloji təsirini bir-bir oxuyum sizə. Zərdəsaldan başlayaq. Elə çox güclü antibakterial və antiseptik e, xüsusiyyətləri var. Yəni bakteriyaları öldürmək kimi bir e, funksiyası var, elə bir xüsusiyyəti var. Zərdəsal hətta təbii antibiotik adlandırılır. Həqiqətən də belə bir şey var. Yəni tibabət alimləri ona təbii antibiotik deyirlər. Bu vasitə iltihabı azaldır, orqanizmi isindirir, intoksikasiyadan mübarizə aparır. İltihab olan nöqtələrdə gedir, oturur iltihabın üstündə, onu məhfəleyir və bədəndə olan intoksikasiyanı, zəhərlənməni, yəni lor deyəsək toksinləri bədəndən atır. Evanova şamının tərkibində olan zəhərəsal və ümumiyyətlə zəhərəsal elə bilirik ki, onun iş prinsipi odur. İkinci olaraq tərkibində yaşıl çay ağacı yağı var. Güclü antioksidant xüsusiyyətlərə malik olan yaşıl çay insan orqanizmini müxtəlif zərərli maddələrdən, məsələn, şlaklardan, toksinlərdən, sərbəst radikallardan və s. təmizləyir və nəticədə insanın immun sistemini möhkəmləndirir. Yəni yaşıl çay ağacı yağı eyni zamanda imunostimulyator təsir göstərir. Xərçəng xəstəliklərinin inkişaf etmə ehtimalını azaldır, insanı cavanlaşdırır. Öz güclü antiseptik təsiri ilə vaginal kanalda olan xəstəliklər törədən mikrobları məhv etməklə normal mikrofloranın bərpasına kömək eləyir. Yaşıl çay ağacı həm də güclü antiviral və antibakterial təsirə malikdir. Ondan sonra burada dazotu göstərir. Adi dazotu geniş farmakoloji təsir spektrına malik bir bitkidir. Məyyən edilmişdir ki, adi dazotu nun flavonoidləri qan damarlarının, öd yollarının və bağırsaqların saya əzələlərinə spazmolitik təsir göstərir. Adi dazotunun antiseptik xassəyə malik olduğunu da qeyd etmək lazımdır. Dazotu yerli anesteziyə edici və iltihab əleyhinə təsirlərə, düzlü sidiq qovucu və yara sağaldıcı effektlərə malikdir. Propolis Menstrual pozuntu zamanı, uşaqlıq fibromiyomaları, endometrioz yerli mühiti normallaşdırır və iltihabı, yəni endometrioz zamanında istifadə oluna bilər və yerli mühiti normallaşdırır həmin zaman təkcə endometrioz olduğu zaman yerli mühiti normallaşdırır və iltihabı aradan götürür. Çünki həmin vaxt iltihap yarana bilər. Dozalanması belədir. Xəstəliyin gedişatından asılı olaraq gün ərzində 1-2 şam almaqla 7-14 gün təyin olunur. Yəni maksimum 14 gün təyin oluna bilər. Amma 7 günə də bəs eləyir. Yəni bir qutda 8 dənə olur, 8 günə də bəs eləyir, yəni. Dozalanma həkimin təyinatı ilə bir aya dək uzaldıla bilər. Yəni həkim icazə verərsə bir aya qədər qoya bilərsiniz. Amma çox vaxt ehtiyac olmur. Çünki алып istifadə edən ıı, xanımların elə deməyə olarlar, hamsa yazırsa bununla qəşəng şeydir bizdan yəni çox yaxşı təsir göstərir. Əlavə təsirləri, yəni hansı ki əlavə təsirlər nələr verə bilər istifadə müddətində. Ciddi əlavə təsirləri müəyyən olunmayıb. Nadir hallarda preparatın komponentinə qarşı, yəni hər hansı bir tərkibin dördündən birinə qarşı yerli reaksiya ola bilər. Yəni yerli reaksiya, allergiyazadna belə şeylər də, yəni o bədən onu qəbul edə bilməz, elə bir şey ola bilər. Əks göstərişləri isə hamiləlik və süd vermə dövründə preparatın təsiri axıradək öyrənilməyib. Yəni təsiri axıradək öyrənilməyib o deməkdir ki, verə də bilərsiz, verməyə də bilərsiz. Amma siz yenə də verməyin. Əziz dostlar, bu videonun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsinizsə, hə zəhmət olmasa bu aşağıda çıxan ansız ki, burada ə, TikTok, WhatsApp və Instagram bizə abunə olun. YouTube kanalımıza abunə olun, videolarımızı like eləyin, öz fikirlərinizi mütləq şəkildə sizin fikirləriniz çox əhəmilidir. Mən sizin fikirlərinizə uyğun olaraq yeni videoların tərtibatını eləyirəm. Ona görə də öz fikirlərinizi mütləq bildirin və növbəti videoda görüşənə qədər özünüzə yaxşı baxın, sağ olun, sağlam qalın. Hələlik.